Salam aleykum dəyərli izləyicilər. Sizə yola tam yaxın, 3 otaqlı, ən əsası bucalı, kürsülü, bağlı, bağçalı, yayın nə ideal bir variantı. 75 min manata təmirli 3 otaqlı evimizlə sizi tanış edim. Dəyərli izləyicilər, bura bizim gördüyümüz geniş həyətimiz. Operator zəhmət olmasa buranı da görsən. Bura bizim ərdamımız. Gəl bura. Qupquru, samavarı, zadı hamısı öz yerində. Ora bir ərdamı, balon banka yığmağa, oranı da görsə zəhmət olmasa. Gəlin arxamıza, gəlin arxamıza çox iyi baxmaq lazımdır. İzləyiciləri də intizarda saxlamaq birbaşa. Yerdən də köçürür də, hə? Hörmətsizlik. Bəli, hörmətsizlik. Dəyərli izləyicilər, bura bizim gördüyünüz kimi koridorumuz. Birinci başlayaq hamam sanuzelinə. Bax, bura bizim gözəl hamam sanuzelimiz. Gördüyünüz kimi bura bizim bir otağımız, yəni zalımız geniş. Bax, gördüyünüz kimi dəyərli izləyicilər. Bura bizim ikinci otağımız. Operator zəhmət olmasa. Bura bizim üçüncü otağımız. Və gəldik əsas məsələ. Xanımların arzusu. Geniş, yekə qonaq. Dəyərli izləyicilər. 75 min manata son qiymət. Sizə bu ev maraqlıdırsa, birbaşa səhifədəki nömrə ilə əlaqə saxlayırsınız. Biz də sizə bu evi üz qoş edirik. Allah satana, alana xeyir versin. Xeyirli olsun, xeyirli olsun.